Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz de şükür, yaxşıyıq. Bir daha bayramınız mübarək. Dünənləri akşam vlogu bağlayandan sonra bunu çıxartdım. Bu da yadımdaydı ki, koymuşdum marazenlik ya, belə nazik, hansı ki, bastırmalı ət hazırlayırdım. Ondan üstünü belə yağlı yerlerini nazik-nazik kəsib üstlerinden çıxartmışdım. Bunları da böyle koymuşdum marazenke. Dedim, böyle değerlendireceğim, rulet hazırlayacağım. Böyle mini-mini. Sarımsağla geçir, dünən döymüşəm, istiyor səhbişəm. Koymuşdum xalı dinikə. Elə akşamdan səhərə qalıbdı. İndi bunları böyle duz vururam. Akşam duzunu vurmamışdım ki, yığmasın əti. İsteyen başka ədviyyə da vura bilər. Ət ait. Mən də ət ait, yani elə bir ədviyyə istifadə eləmirəm. Ona görə belə tək sarımsaq döydüm. Əzdim içinə. Pis olmur, yaxşı olur, qəşəng olur. Dünə döyəndə hələ üstünün belə plonkalı, baxın belə yerlərinin də qalandı, qalıbdı biraz. Amma çoxsunu təmizləmişdim. Dur, şimdi bir şey. Azdı. Amma bir də təmizləmişdim, çünki plonkalı qalandı üstündə ət lap qəşəng pişmir, tel-tel olur. Paketə qoymaq istəyirdim. Bunu da paketə qoyub, ikisini bir yerdə də xoşqa qoymaq fikrim var idi. Ama paketim çok balaca kalıb. Elə bir dənə bunun razmerindədir. Bunun da ne bileyim neyini. Mənim prosta paket lazım idi. İkisini də qoyan paketə. Bugün telefon rəngdə zirik. Bəli 60% idi. Bir dana kalmıştı. Ben göre paketin başından biraz kesmişim. Paketin özüyle bağlayayım. Aslında dünenleri unuttum bunu. Dünen akşamdan sarımsağın bir yerde yağına koysaydım daha da geçen birbirlerine geçerdim. Bunlar elden çıksın, səhər səhər bunları koyacağım. Çok daha iti xoda koymayıp, zayıf xoda koyup evden çıkmalı Orxanla magazin getməliyim magazin. Uşaqların hədiyələrini yolkanın altına koymuşam. Bu karabqadakı konfet padarkaları Orxan iş yerindən verilib. Hər il verilir, amma hər ildə getdikcə karabqalar kiçilir. Razmeri balazalaşır. Onları da koydum yanına. Bu Aysel'in hediyesidir. Bu Ayan hediyesidir. Ayan hediyesi çok yok kimi bir şeydir. Bunu özü istemiştim. Bu Milka kalendardır da. Yani her ayın tarihi düzdür. Təbii olarak Ayan 100% bunun hamısını bir günə sökəcək. Her ayın tarixinde əslində qopatmalısan. Bir dənəsinin içindən bir hediyesi çıxır sonra belə. Bu da aslında bunu almamıştım. Çoxdan idi, zakaz eləmişdim AliExpress'ten telefon qabı. Gözlədik, gəlmədi. Ümidimi üzmüşdüm. Bir baxdım ki, biz bir şeyinə gəlibdi. Belə çağız gəlib poçtdan. Getdim ki, bu dedim yaxşı oldu elə. Bunu da pakovkaladım.
koydum hediyesinin yanına. Aysel'inki mikroskopdur. Çoxdan da mikroskop istəyir. Mən də çox belə bir həvəsini öldürsün deyə də yanına çox bahalı mikroskop almadım. Amma uşaqlar üçün olan mikroskopdan aldım. Həvəsini öldürər. Ayanın bir dənə də podarkası var. Yaxşı podarkadır. Amma onu indi verməyəcəm. Çünki zəmişinci ilə eynidir. İstəmirəm zəmiş bir dənə görər. Məsələn, xoşuna gələr deyər, mən də istəyirəm. Yəni, bir sürprizi qaçar da, yəni o şey. Ona görə də istəmirəm, deyirəm. İnşallah ora gedəndə, zəmişin üçün verəndə, ayağın üçün də verəcəm. Belə. İmkan daxilində belə də hədiyə almışam. Ayağın da məlum bir dənə bundan xəbəri yoxdur. Ayağın, ayağın, ayağın. Telefon. Yoxudan durup kaç kim? Kimse padraka telefon verir, kimse de padraka var. Çocuğa en çok aslında böyle bakarda çikol çoktan sevdi. Tak. Ya başlayacağız. Давай твой подарок посмотрим, Вася. Пантики на вас, ты на шоу, да? Ta kalendar maraqlı deyil. İqraya çevir. Ayağın padar qaçırsan, iqra oynayırsan. Burada yenə var. Nəsə, yəqin ki, oxumaq lazımdır instruksiyasını. Ya bir deyil, burada nə var? Safet qalb dərmanda nəyini? Nə? Dava stolda. Rusların da mahnılarının çoxsuna hələ telif haqqından oyana başqa dövlətlərdən eşitilməsinə YouTube-da qadağa qoyulur. Hansı çox mahnısı düşür, telif haqqından çox qadağa gəlir. Sola səhvəri ilə necə yenməzsən? Əbunə necə yenməzsən? Gözde. Zelenu koy. Zelenu bez kuşu. Oy, zelenu ne vkusno. Tak. Начинай. Strašne, biz göğertisi, xiyarı, bunlar kalmıştı. Şimdi onlar doğruyum. Qatım. Aysel de kanepeyim. Zelenu elə bilərsən də zelenu qoy, bir ikisini də zelenu qoy. Siz nə tarunla bir şey deyirsiniz? Ayan istəmişdi, mən xoşlanmıram. Ayan da heç özü vaxt xoşlanmıram. Bir dəqiqə verir görüm əlini. Belə kənarından keçir. Mənə verir bir dənə. Sonra da o mislər biraz ehtiyat deyil. Sanki salatı belə yolka formasında yığdım, narla bəzədim, sarı bibardan ulduz çıxartdım. Belə çox təpə durmadı, dik durmadı yolka kimi, axdı biraz. Belə, bunu nə də olsa, elə belə biraz da tariqaya qoymaqdansa belə bəzək verib qoymaq daha məsləhətdir. Sizinə süfrəyə verəndə belə sırazı hazırlayıb qoysaq, lap yaxşı olar, mən nəsə tələsdim. Dedim, biri olur ki, o göy-göyərtə, çüyüdü, çüyü doğuruyorsam, bütün hər yeri yapışır. Dedim, bir dəhəndik buraları yığışdırım. Takipçimin dediyi salatı indi hazırlayacağım. Amma mən az hazırlamaq fikrim var. 2 dənə bibar almışam. Reseptində yaşıl bibar yazılmışdı, amma mən bir dənə yaşıl, bir dənə sarı aldım. Dedim, yaşılı belə çox da dadı belə bunlar kimi ləzzətli olmur, düzün desəm. Ona görə də nəsə, düzdür, salatın görkəmində ancaq yaşıllıq idi. Bu da biraz rəng qədər. Onu da deyim ki, çox az reseptdə ərzaq var. Bibar, göbələ, toyuq, bir də petruşka, mayonez və s. Reseptdə halqa-halqadır.
Yani keçi böyle yarım halka. Ben de böyle çok da uzun uzun olmasın. Ben hiç yapamayız şeylerden abi. Yok, bak, olan bela bu aslında. Atmak istiyor. Mama, minya manoli. Diye kapıya. Siz hiç yere düşen olacak mı? Mama, вот еще один. Ben öyle bilmiyorum, açmak ne faydan. Çövbeler sıktım, hala biraz suyundan çıkarttım. Dedim çok sulandırmasın salata. Burada da tohumlar kaldı üstümde. Göğden çok burada sarı çok rol oynadı. Yaşar bunlar. Fırdaydı. Petruşkasını doğramağı unutmuşdum. Sonradan tezden başka iş görə-görə yadıma düşdü. Onu da doğradım, içine qatdım. Yine hazırdım. Geçen pambuk kimi pişiblər. Bulab çok pişib. Hər yeri qatıb qarışdırmışam. Bütün salatları eləyirəm. Tam belə yer yığış eləmədən obrisinə keçirəm. Yumura qabları belə hər yer qarışıb bir-birinə demək olar. Bu da mənim sirot qapat şuba butterbrotlarım belə deyim. Salatın özünü hazırlamıram belə. Yenə yolka forması böyük. Hər şeyimiz yolka konsepti. Səhər Allah qoysa indi salat az qalsa olmasa səhər normal şuba salatı hazırlayaram. Bu günləri, bu günləri ancaq stolumuzun bəzəyinə fikir veririk. Ancaq yeməyi yox dekora. Bilirəm ki, onsuz özümüz çox yiyən olmayacaq. Ən yaxşısı belə balaca-balaca bir şeylər. Bu çörəkləri də qızartmışam tosterdə. Görsəniz də yəni qızartdım. Çünki qızartmasaydım mayonez, svekla tez vurub çox yumuşaldıcaydı. Axşama kimi də vəbşə. Ona görə əvvəl gün ortadır. Saat 1-dir. Mən demək olar ki bütün işlərimi qudarmışam. Bir dənə yer yığışım qalıb. Bir də balığımı duxovkaya qoymaq və sayısını da az elədim, görürsünüz. Svekların da duzunu, istiotunu vurub qatışdırmışam. Ki, belə içində hazır olsun dadı duzu. Fikirləşərsiniz ki, şuba salatına bir dənə svekla getmir. Yəni, bunun ərzaqları çoxdur. Amma belə butterbrot tərzi buna elə bir dənə sveklası gedir. Üzərinə də belə biraz soğan sərpişdiririk. Düzdür, siz bunu izləyəndə bayram bitmiş olacaq, amma belə baxanda biri, ikisi, o da bayramdır. Qonaq olur, adam gələn-gedən olur. İstəsəz, məsəl üçün hazırlaya bilərsiniz. Buradan da markovu ulduz formasında yenə çıxartmışam, belə başlarına qoyuruq. İndi mən bunları sonra qabını da dəyişəcəm, başqa qaba qoyacam, göstərmək istədim. Dedim bir fikir olsun sizə də, istəsəz hazırlayaq.
kimi cibimi görmüşəm, qutarmışam, bəzənmişəm, düzənmişəm. Stolumu da tezdənə belə açmışdım. Stolumuzun üstü elə də bir şeyler doldurmamışam. Yani belə sadə. Əsas yolka süsüm, skaterim var, şamlarım var və salam. Əsas onlardır. Bir də yolka tortum. Yolka piçeynələrim. Bu salatın dadına baxdım, həqiqətən də superdir, tərifə layiqdir, çox qəşək, çox fərqli salatdır, ləzzətli salatdır. Resepti verənə də buradan təşəkkürlərimi bildirirəm. Yol içkələrim. Bunun birini toyuq əti ilə eləmişəm ki, bilim ki, ayan yeməyəcək balıq. Yox, mən o şuva salatı hazırlasaydım formu nasıl ki, səhər hazırlasam yadıma salarsam. Buyur. Yox, səhərdə lazımdır, səhərdə bayramdır. Blok tarafa. Oradan nə var balkonda? Su gətir bir dənə. Ya açıq gətir, balkona da var. Apar, akuratını. Biraz pişməkdən parçalanıb da. Uy, burada necə qapqara görsənər. İndi deyəsiz ki, yanıb, amma yanmayıb. Papta sayıcıq. Sen çok luku sevmişsin. Böyle bir şey var. Hiç görmüşsün sen. Ne oldu? Ne oldu? Tamam, bir ay. Bir şey daha bakayım. Bir şey daha bakayım. Sirici de biraz şehirde fırlanak gelin. Ya kombizon olacağın ayağın ya da şalvar diye kalkut kaynağın. Çıxırıq indi, gedək şəhərə biraz fırlanaq. Sentrdə. Saluda kimi, o təşvəşanlığa kimi gözləməyəcəyik. Çünki saat hələ neçədir, 8 işləyir, neçədir. Tezdir hələ. Amma şarif da götürür, Aysel. Papaq da götür, şarif da götür. Nəzə pas? Götür. Ona kimi gələrik. Burada yuxarıda 17-ci mərtəbə, laf elə 10-cu mərtəbədən yuxarıya qalxırsan, çəkdirdə salüb görsənir. Ona görəm. Evdə oturanda deyirik bəlkə, hamı evdədir bayram. Şələ çıxırsan ki, hamı bu şəhərdədir. Haydi, hər şey yoxlansın, keçir. Aysin. Ayan, ayan, ayan.
Кого-то не посадили. Ага, раскатай ее. Это барон. Çok güzeldi. Aynen öz havasında. Aysel dost. Aysel bakışı. Cezir hiç ne şaşı çektirir ne bir şeyler. Ayağın da her yerde. Çelik çelik papacılara çıktım. He? Hani? Aa, daha görmeyeceğim. Şuna bakmayacağım. Burada ne ise el işleridir. Есть корабль года предестинации Петр Первый. Пожалуйста, 150, 200, 250. Pul verirsen 100, 200, 250 vatı verirsen gelmiyor. Bu özün götür, burada pesat verirsen gelmiyor. Demir. Bu da sana eğlence. Getdik, gəzdik və gəldik. Mən yuxarı bağlamışam. Biz qalxmışıq 12 saat. Hələ salut atmayıblar. O kimsə elə bir şəxsi salutlardı. Qaqoş salut, salutu oxuşurdu. Hər yerdən atılır. Xırda-xırda. Yerdən atılır. Hə. Şəhərin ki hələ başlamayıb deyəsən bəlkə də yəqin. Ya bəlkə bu il olmayacaq. Şəhərdə çox cücdə atılır. Bu cəyə? Sınavı qoydum! Camatın səsi salütdən cücdə Mən anlamadım. Ya şəhərinki başlamadı, ya biz usbet eləmədik. Nəsə. Bir daha bayramınız mübarək deyim sizə. Hamınızı təbrik edirəm bayramınızı. Bir daha xeyir uğurlu olsun yeni ilimiz. Bizdən də bu qədər olsun. Hər yerdə salütlər atılır. Hə, millət indi çıxıb. İndi başladı yəsəs. Cəmat ancaqdan çıxdı başladı yandırmağa. Hər şəhərin hər tərəfindən atılır. Ay siz çəkin bu tərəfə, əlinizdən telefonunuz düşər, özünüz düşərsiniz. Thank you.
Mars'ta da bizim bir şey. Süper. El en yaxşı buydu. Aslında bizim binaların yanında fark etmek olmaz. İnşallah bu gələn il üzümüzə xeyirli olar. Heç kəs bomba səsi eşitməz. Ancaq eşidəcəyimiz səslər and belə şad günlərdə, xoş günlərdə partladılan salutlar olar. İnşallah fervorkalar olar.